Heyvansever Nizami Ramazanov bizimle bir başa bağlantıdadır. Öz sığınacağından, itler için yarattığı sığınacaktan bize koşulup. Salam, sabahınız xeyir olsun Nizami Bey. Salam, sabahınız xeyir. Naino Xana sığınacağından her birinizi salamlayıram. Çok güzel. Nizami Bey, sizi heyvansever olarak tanıyırıq. Dəfələrlə sizin ictimailəşdirdiyiniz məsələləri də gündəmə gətirmişik. Heyvanlara qayğı göstərirsiniz, onlara sahib çıxırsınız. Ümumiyyətlə, sahibsiz itlərə kim sahib çıxmalıdır? Burada dövlət orqanları ilə, dövlət qurumları ilə vətəndaşların məsuliyyəti necə bölünür? Bilirsiniz, bu sahibsiz heyvanlara əslində dövlət səviyyəsində sahib çıxılmalıdır. Belə deyim sizə. Sığınacaqlar, misal üçün, bizim sığınacağımız var burada, hal-hazırda 200 it var. Ancaq sığınacaqlar, məsəl üçün, çox adam deyir, barınaqlar qurulsun, sığınacaqlar yaratılsın. Sığınacaqlar məsələnin həll yolu deyil. Məsələnin həll yolu hər zaman kimi əsas qısırlaşdırılmadır, yəni. Belə deyim sizə. Yəni, bu məsələdə ən unikal çıxış yolu nədir? Mən belə deyim, sizə vətəndaş məsuliyyəti deyə bir şey var. Məsələn, vətəndaş da məsuliyyət daşımalıdır. Vətəndaşın məsuliyyəti odur ki, məsəl üçün, ev heyvanı, it saxlayan vətəndaşlar, misal üçün, bu itləri balalayır, misal üçün, gətirir bir az bir aylıq, 15 günü böyüdür, gətirir 6-7 balanı, şəhərin mərkəzinə elə buraxır, hara gəldi, kafelərin önünə, restoranların önünə atıb gedir. Baxın, bu məsuliyyətsiz vətəndaşdır da, misal üçün, bu bir heyvandır, misal üçün, vətəndaş qısırlaşdırılmalıdır onu. Təbii ki, başa düşürəm, rayonlarda qısırlaşdırmaq üçün şərait yoxdur. Ancaq, yəni, biz, məsəl üçün, Bakıdan vaxt-vaxt aksiyalar keçiririk, Bakıdan rayonumuza həkimlər dəvət edirik. Misal üçün, o həkimlər gəlir, münasib qiymətə qısırlaşdırır. Yəni, vətəndaşlar yaxşı olar ki, öz itlərini yəni, qısırlaşdırsalar, bu artımın qarşısını almaq üçün. Nizami bəy, bir sual verim sizə. Məsələn, faktiki olaraq biz dəfələrlə həm Bakıda, həm də bölgələrdə görürük ki, məsələn, kütləvi şəkildə itlər belə hücum çəkirlər, az yaşlılara filan. Yəni, bu niyə hücum edir? Bu təhlükə deyilmi sizcə? Az yaşlılar var, qadınlar var, yaşlılar var. Dəfələrlə bunun xəsarətini, zərərini görmüş insanlar da var. Ümumiyyətlə, itlərin hücumu nə ilə bağlıdır? Bu təhlükəli deyilmi? Baxın, bu təhlükədir, əlbəttə təhlükəlidir. Birincisi, belə deyim sizə. Mən dəfələrlə özümdə şahid olmuşam. Uşaqlar məktəbdən gəlir. Yəni, ilk bir küçüklə sakit yatıbdır, misal üçün. Bu uşaqlar nə edir? Gəlir əlinə nə isə axtarır ki, o iti atsın hurtun əlinə. Biri daş atır, biri əlindəki, nə bilim, su şişəsini atır, plasma suya atır. Biri, nə bilim, nəsə bir ağacın bir otağını qırıq vurur. Belə olan halda, yəni, itin insana cumması, yəni, agresiv olması təbiidir. Aydındır. Yəni, iti məcbur edirlər sanki buna. Bəzən iti özü də... Bəzən it özü agresiv olur, nəyəsə məcbur eləmək də olur. Məsələn, kim nəyəsə... Əsəbi itlər olur da, heç oradan düz keçirsən, baxışından qorxur sanki, indi gələcək, bu saat gələcək. Hətta bəzən də kimsə əsəbləşdirir iti. O, arxadan gələn bir başqasının üstünə hücum çəkir, yəni belə də olur. Baxın, mən sizə bunu da deyim. Biz yayın 28-i, deməli... Xaricdən veterinər həkimlər briqadası gəlmişdi ölkəmizə, bir 10 günlük ölkəmizdə oldular, bildi, bu gündə ölkəmizdədir, sabah gedəcəklər deməli. Biz həkimləri dəvət elədik sığınacağımıza itləri qısırlaşdırmaq üçün. Baxın, mən burada bəzi itlər, baxın, bu itlər var, məsəl üçün. Bunlar Zaqıtalar ayını, məsəl üçün, küçədən yığdığım itlərdir. Baxın, bir kav vurulub, bunlar qısırlaşdırılıb. Mən, məsəl üçün, bu itləri rayonda yoldan tuta bilmirdik ilk öncə. Qaçırdılar, bu itləri tutmaq üçün çox əziyyət çəkdik. Amma barınağa gəlib deyil, misal üçün. Bu itlər hamısı indi gəlib məndən oynayırlar. Yəni, səbəb bu nədir, nəyə görə belə olur? Çünki küçədəki itlər agresiv, nəyə görə agresiv olur? Nəyə görə insanlardan qaçır? Çünki insanlar onları qovurlar, paşol deyirlər, daş atırlar, yaxınlıq vermirlər, yəni köyəl vermirlər, yemək vermirlər, su vermirlər. Belə olan halda, yəni, itlərin insanlara cürması, yəni, agresiv olması təbii olur. Aydındır, aydındır. Nizami bəy, sizdə sığınacaqda nə qədər it var hazırda? 200. Bizdə 200 it var sığınacaqda. Aydındır. Təşəkkür edirik, minnətdarıq Nizami bəy. Təşəkkür edirik, minnətdarıq sizə. Uğur olsun, məsuliyyətli bir işin altına girmişsiniz, uzun illərdir itlərə sahib çıxırsınız. Əslində, belə könüllülər çoxdur.
Vaxtaşırı biz çəkirik, göstəririk. Amma 200 it küçədən yığışdırılıb. Bu, böyük bir, valla, qəhrəmanlıqdır deyə bilər. Bu adama dövlət səviyyəsində yardım olunmalıdır. Məncə, bu, biraz maddi olaraq da dəstək olunmalıdır ki, bu, yəni, dövlətin və yaxud da hansısa qurumun görməli olduğu işi tək başına bu adam görür də. Buna biraz imkan yaradın, şərait yaradın, maddi dəstək olun ki, bu itlərə baxsın da. Yəni, itləri yığmaqla deyil, onların qidalanması var. Özü də deyir, xaricdən həkim çağırmışam qısırlaşdırmaqdan ötürü. Düzdür, bunu bəzi heyvansevərlər qəbul eləmir, deyirlər ki, nə bilim, bu özü heyvanlara şiddət kimi dəyərlənir, amma məncə yox. Əgər sahibsiz itlər bu qədər problem yaradıbsa, hansısa bir formada bunu artıq dünyanın qəbul etdiyi bir üsuldur. Bəli, bəli. Başqa çıxış yolu yoxdur. Arta-arta hara qədər gedəcək ki?